weapons and finance. Nazir İranın bölgə ölkələrinin daxili işlərinə qarışmaqda və məzsəbçi siyasət yuritməkdə günahlandırıb. İranın vəkili olaraq döyüşən Husilərin Ərriyada İran istehsalı olan balistik raket atdığının şahid olduq. Bunun özü İranın raketlərini sadəcə ölkəsinin müdafiəsi məqsədi ilə istehsal etmədiyini göstərir, deyə qarqaş əlavə edib. O, Amerikanın İran'a qarşı siyasətini dəstəklədiklərini və məsələdə beynəlxalq toplumu Birgə hərəkət etməsinin vacib olduğunu deyib. Açıqlamada Birləşmiş Ərəb Əmirliklərinin Ərriyad liderliyindəki Ərəb birliyinə bağlı olduğu vurğulanıb. Nazir bildirib ki, regionda yaşananlar bu iki ölkənin maraqlarına xidmət etmir. Qarqaş İranın terroru dəstəklədiyini, buna görə də bu ölkəyə dəstəyin azaldılmasının vacibliyini söyləyib qeyd etdik ki, ötən gün Səudi Ərəbistan və Ərəb Dövlətləri Liqasının fövqəladə iclasının çağırılmasını tələb edib. Toplantının Abanın 28-də baş tutacağı gözlənilir. Ərriyad iclası İranın region ölkələrinin işlərinə müdaxilə etməsinə görə çağırır. İsrailin xarici işlər naziri Aviqdor Lieberman isə İranın Suriyadakı hərbi bazasını mənfi edə biləcəklərini söyləyib. O qeyd edib ki, İsrail ordusu İrandan yönələn istənilən təhdidə cavab verməyə hazırdır. Lieberman Bəşər Əsədə ölkə arasındakı olaylara dərhal müdaxilə etməyə çağırıb. İsrail müxalifəti də hökumətin bu bəyanatını dəstəkləyərək, Əsədin atdığı addımlara qarşı mübarizədə ölkə hakimiyyətinin yanında olduqlarını bəyan edib və deyib ki, Əsəd yeni oyun qaydaları qoymaq istəsə, bu kimi cəhətlərin qarşısının alınmasında hökumətin yanında olacaqlar. Qeyd edək ki, İsrail kəşfiyyatı İranın sözü gedən hərbi bazasının İsrail sərhədindən 50 kilometr məsafədə yerləşdiyini bəyan edib.